Salam, hər vaxtınız xeyir. Ötən gün Dövlət Təhlükəsizliyi Xidməti Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli, Ramiz Mehdiyev, Fuad Qəhrəmanlı, Qənimət Zahid də daxil olmaqla bir video yayımladı və bu videoda Azərbaycan Xalq Cəbhəsi Partiyasının məhz Ramiz Mehdiyevə bağlı olması ilə bağlı iddialar səsləndirildi. Bəzi video görüntüləri yayıldı. Bununla bağlı partiya funksioneri Fuad Qəhrəmanlı ilə danışırıq. Yayımın daha çox insana çatması üçün zəhmət olmasa paylaşmanızı xahiş edəcəm. Fuad bəy, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun Aytan xanım. Sizi də, sizin tamaşaçıları da salamlayıram. Fuad bəy, əsasən ictimaiyyətə maraqlı olan sualları səsləndirəcəm. Demək, siz qeyd edirsiniz ki, statusunuzda, mən bundan başlamaq istəyirəm. 2020-ci ildə Dövlət Təhlükəsizliyi Xidmətində işgəncələrə məruz qalmısınız, işgəncə altında ifadələr vermişsiniz. Ancaq nədənsə bunu o zaman ictimailəşdirmədiniz? Niyə? Aytan xanım, əvvəla mən Dövlət Təhlükəsizliyi Xidmətində yox, o vaxt Bandotda kimi tanınan idarədə işgəncəyə məruz qalmışam və onu statusunda yazmışam. Mən o zaman işgəncəyə məruz qaldığımı nəinki ictimailəşdirdim. Hətta mən həbsxanada olduğum müddətdə mənlə görüşməyə gəlmiş vəkil Bəhfuz Bayramov və Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfirliyinin səhv eləmirəmsə birinci katibi olan şəxsi mənim yanıma buraxmadılar ki, mənim işgəncə nəticəsində düşdüyüm vəziyyəti görməsinlər. Məhz o vaxt Rüfət Səfərov, Allah indi onun qapısını açsın, hansısa kanallardan məlumat almışdı. Mən işgəncəyə məruz qalarkən qeyd eləmişəm ki, özümdən getmişəm, huşum gedib. Və məni öldü bilən şəxslərdən kimsə Rüfət bəyə xəbər göndərmişdi və bu məlumat yayılmışdı. Mən bu barədə məlumatı sonra çıxandan da sonra bildirdim ki, ağır işgəncələrə məruz qalmışam. Sadəcə olaraq orada mənə qarşı, mən öz statusunda bu gün artıq elə bir mərhələ çatdı ki, bunu ifadə eləməli oldum ki, zorlama təhdidi olubdu və çox alçaldıcı rəftarlar olubdu. Bunu öz qüruruma sığışdırmadım və istintaq materiallarında görəndə ki, bu material yoxdur və məhkəmədə də ümumiyyətlə üzə çıxarılmadı, ümumiyyətlə heç yerdə görülmədi. Və mən hesab edirdim ki, yəqin oldu, keçdi. Yəni bunu artıq mən öz qüruruma sığışdırmadım ki, bir də bu mənə zorlama olub, belə alçaldıcı rəftar olub. Sadəcə işgəncə hissəsini dedim və qalan məsələnin üzərindən keçdi. Amma məsələn, mən xatırlamıram ki, Fuad Qəhrəmanlı həmin dönəmdə məsələn, ictimailəşdirmişdi ki, mənə işgəncə verərək, şantaj eləyərək partiya əleyhinə, partiya sədri əleyhinə belə ifadələr alıblar məndən. Aytan xanım, mən bilirəm ki, hansı ifadələr olduğunu siz deməmişdiniz, ictimailəşdirməmişdiniz. Məhkəmə prosesinin gedişində və istintaqın gedişində həmin materiallar heç yerə daxil olunmadı. Və daxil olmadığına görə, o vaxtda Qarabağ məsələsidir, milli həmrəlik məsələləri meydana çıxmışdı və s. 44 günlük müharibə yeni savaş başa çatmışdı, biz həbsdən buraxıldı. Və bu kontekstdə mən də artıq bunun üzərindən keçdim ki, işgəncəni ictimailəşdirdim, ancaq konkret olaraq mənə zorlama təhdidi ilə, bu cür alçaldıcı üsulla ifadə alınması mən öz qüruruma sığışdırmadım. Konkret olaraq hansı ifadələrin alınmasını ictimailəşdirmişdinizmi? Necə? Konkret olaraq hansı ifadələrin? Yox, o məsələnin üzərinə gəlmədim. Qeyd elədim, o məsələnin üzərinə gəlmədim. Bəs siz Əli Kərimli ilə bu məsələni danışmışdınızmı ki, mənə bu cür işgəncələr verib, məni bu cür şantaj eləyib, sizin əleyhinizə danışdırıblar? Əli bəyə təbii ki, hamının bildiyi hissəni bildirmişdim ki, mənə ağır işgəncələr verilibdir, təhqir edici, alçaldıcı rəftar olub. 2 gün davamlı olaraq işgəncələrə məruz qalmışam. Ancaq digər məsələləri mən bugünkü artıq bu videolar aşkarlanandan sonra, yəni bu açıqlama aşkarlanandan sonra mən bildirdim. Yəni ona qədər bu barədə heç vaxt danışmamışam. Fuad bəy, əgər səhv eləmirəmsə, Ramiz Mehdiyevin həbsi məsələsi mətbuatda çıxandan sonra siz Azərbaycanı tərk elədiniz. Yox, Aytan xanım, siz qarışdırırsınız. Mən avqustun 3-də Azərbaycanı tərk eləmişəm. Məndən bir ay sonra Ramiz Mehdiyev məsələsi gündəmə gəldi. Məsələn, belə də yazılırdı ki, Fuad Qəhrəmanlıya artıq bildirilmişdi ki, bu hadisələr başlayacaq. Ona görə dərhal ölkəni tərk elədi. Buna da lütfən fikriniz. Yaxşı, Fuad Qəhrəmanlıya bildirilmişdisə, bəs onda Məmməd İbrahimə niyə bildirilmirdi? Yəni Məmməd İbrahim də bu işin içindəydi. Əgər söhbət Ramiz Mehdiyevin bu işdə olan adamları xəbərdar eləməsindən gedirsə, yəni bunu Məmməd İbrahimə də deməliydi. Və mənim dostlarım bilirlər ki, Aytan xanım, mən bunu durub ictimailəşdirəsi dedim ki, mənim dostlarım bilirlər ki, mən xeyli müddət əvvəl ölkəni tərk eləmək istəyirdim ondan. Sadəcə olaraq Qarabağ məsələsinə görə üzərimdə 5 il yarımlıq şərti həbs cəzası var idi və stop qoyulmuşdu. Ona görə ölkəni tərk edə bilmirdim. Və o müddət bitən kimi mən ölkəni tərk edirdim.
siyasi səbəblərə görə tərk eləmisiniz Təbii ölkəni? ki, siyasi səbəb, təbii ki, siyasi səbəb. Yəni növbəti dəfə həbs olunmamaq üçün tərk eləmisiniz. Yox, həm siyasi, həm də artıq mən orada hesab elədim ki, mənim burada yəni mən ölkənin kənarında daha yaxşı mübarizə apara bilərəm. Görürsünüz, indi tutaq ki, mənim ölkənin içərisində olsaydım, məni həbs edib atmışlar həbsxanaya. Ancaq mən yenə bu rejimin əleyhinə danışıram, yenə bunlara qarşı mübarizə aparıram və hesab elədim ki, bu təhlükəsiz mühitdə, bunların əlinin çatmayacağı yerdə bunlara qarşı mübarizə aparmaq daha məqbuldur. Niyə? Mənim qənaətim təsdiqləndi. Ona görə ki, bunlar ölkə daxilində müxalifətin artıq get-gedə avtoritarizmlə İlham Əliyev diktaturiyaya keçid edir və çalışır ki, müxalifəti danışan bütün dillərini kəssin, həbsə atsın və biz indi necə deyirlər, kənarda qalanların üzərinə vəzifə düşür ki, onlar bu boşalan yerləri doldursunlar, onlar danışmaqda davam eləsinlər, ona bu prosesi aparsınlar, sönməyə qoymasınlar. Yəni müqavimət adası təslim olunmamalıdır. Bir vaxtlar amma deyilirdi ki, mübarizə ölkənin içində olmalıdır. Yəni siz də bunun tərəfdarıydınız. Aytan xanım, ölkənin içərisində biz bunu sadəcə söz olaraq deməmişik. Demişik və həbslərə getmişik, həbsxanalarda da yaşamışıq. Və ondan sonra artıq elə bir mərhələ gəlib çatdı ki, vaxtilə Azərbaycan qeyri-azad ölkələrdən biri, yarım azad ölkələrdən biri idi. Sonra nə oldu? Oldu qeyri-azad ölkələrdən biri. Vaxtilə biz Bakıda, 18-ci ilə qədər deyək ki, 19-cu ildə Qələbə meydanında miting keçirə bilirdik. Onda bu fəaliyyət var idi. Biz hesab edirik ki, mübarizənin ağırlığı ölkənin öz içində olmalıdır. İndi görün, bir keçirmək mümkündürmü? Deməli, artıq diktatura şəraitində əgər o ölkədə fəaliyyət göstərmək mümkün deyilsə, mübarizə aparmaq mümkün deyilsə, əvvəl biz belə demişik, əvvəl bu cür fəaliyyət imkanı oldu, indi də bu cür deməliyik. Bu absurddur, bu qeyri-ciddi yanaşmalar, bu qeyri-rasional yanaşmalar. Artıq Azərbaycanda siyasi fəaliyyət meydanı daraldıb hökumət, imkan vermir, ümumiyyətlə qapıyıbdır. Əli Kərimlinin həbs olunması Azərbaycanda siyasətin, müxalif siyasətin, tənqidi fikrin qadağan olunması deməkdir. Və biz görürük ki, insanları hətta Facebookda yazdığı rəyə görə gedib həbs edirlərsə, onları həbsxanaya göndərirlərsə, indi bu ölkənin durumunu göstərir. Hakimiyyətin nə qədər azğınlaşdığını, söz azadlığına qarşı, müxalif fikrə qarşı nə qədər dözümsüz yanaşdığını göstərir. Ona görə mən hesab elədim ki, həbsxanada oturub, illəri sadəcə olaraq təqvim illərini yola verməkdəndirsə, mən kənardan daha çox insanlara kütləyə xitab etmək imkanım olacaq, daha çox yazmaq, danışmaq imkanım olacaq. O baxımdan bu xeyrə görə mən bu yolu seçmişdim. Əgər mənim həbsdə qalmağım ölkəmə daha çox xeyir vermiş olacaqsa, mən onda həbsxanada qalardım. Məmnuniyyətlə qalardım, çünki dəfələrlə bunu eləmişəm. Və heç vaxt əvvəllər də həbsdən çıxmışam, Aytan xanım, heç vaxt ölkəni tərk etmək barədə düşünməmişəm. Yenə də qaldığım yerdə mübarizəni davam elətdirmişəm. İndi xaricdə özünüzü daha faydalı hiss edirsinizmi? Bəli, hesab edirəm ki, nə baxımdan faydalı hesab edirəm? Artıq mənim danışmaq imkanımı məhdudlaşdırmaq şansları yoxdur, imkanları yoxdur. Əgər terror eləməsələr, tutaq ki, indi Məhəmməd Mirzəliyə, tutaq ki, o Vidadi İskəndərli elədikləri kimi hansısa terror eləməsələr, gəlib öldürməsələr, hər halda, indiki halda mən hesab edirəm ki, mənim bundan sonra uzun müddət danışmaq, fəaliyyət göstərmək imkanım daha çoxdur. Fuad bəy, sizin pul almaq videonuz var. O kimin evində çəkilib? Partiya funksiyonerinin evindəmi çəkilib o görüntülər? Aytan xanım, bilirsiniz necədir? Bu Azərbaycan ümumiyyətlə dünyanın hər yerində siyasətçilər fəaliyyətini kənar dəstək göstərən şəxslər hesabından maliyyələşdirirlər. Bu praktikaya geniş yayılıb. Seçki kampaniyasında kimlərsə dəstək göstərirlər, hansısa yardımlar edirlər və yaxud da siyasətçilərin öz təbliğat işlərini, gündəlik fəaliyyətlərini görməsinə yardım olunur. Və mənə də kifayət qədər, yəni müxtəlif zamanlarda, müxtəlif adamlar tərəfindən, yəni iş adamları olubdur, kimsə hansısa böyük müəssisədə işləyib, yaxşı maaş alıb, imkan olub və hesab ediblər ki, biz də deyə bilmədiyimiz sözü, biz bu ölkədəki vəziyyətdən narazı danışa bilmirik, sizlər danışırsınız. Bu da bizim bir mənəvi öhdəliyimizdir ki, sizin işə bir töhfə verək, bir dəstək göstərək. Bu tipli mənə çoxlu yardımlar oldu, yəni müxtəlif dövrlərdə. Mən indi 18 il bundan qabaq, hardasa 2007, mən təqribən dəqiq xatırlaya bilmirəm, 2007 ya 2010-cu il arasıdır həmin o çəkiliş, o videolu çəkiliş. Təqribən 18 il öncə. O müddətdə mən bəlkə də 50-60 adam bəlkə də hansısa formada mənə yardım edib. Hansısa restoranda oturmuşuq, hansısa ofisdə oturmuşuq, kiminsə mənzilinə dəvət edibdir. Və burada hansısa gördüm ki, indi bunu ya əvvəldən biliblər, ya bu işin içində olanlardan kimsə məqsədli şəkildə bunu öncədən təşkil ediblər. Mən bunu deyə bilmərəm. Və həmin o mənə verilən pulun birinci məqsəd bu olub ki, bizim o vaxt partiyanın rəis heyətinin üzvü Həsən Kərimovun ürəyi xəstə idi. Onun səhətin ağır olması ilə bağlı məlumatlar yayılırdı, mətbuatda da gedirdi. Bu adam mənə bir tanış vasitəsindən çıxdılar, görüşdük və dedi ki, bəs Həsən Kərimovun vaxtında 92-93-cü illərdə Səbalin icra hakimi işləmiş Həsən Kərimovdan gedir söhbət. Tamaşaçıların nəzərinə çatdırım ki, həmin Həsən bəyin vaxtında 5000 obyekt özəlləşdirilib Səbalin rayonunda və özü də sonradan Əhmədlidə 9 mərtəbəli binada 2 otaqlı evdə yaşadı ömrünün sonuna qədər.
Və həmin Həsən bəyə mən dedi ki, onun vaxtında yaxşı pul qazanmışam, heç bir məndən rüşvət almırlar. Öhdəlik hesab edirəm üzərimə ki, ona mən də yardım edim. Və mən çıxartdım, paketdə pul verdi ki, ona çatdırasın. Mən birinci ona çatdırdım. Yəni bununla münasibət quruldu. Sonra bir neçə dəfə də mən görüşə dəvət olmuşam. Hər dəfə də söhbətimizi ümumi vəziyyətdən danışmışıq, durum dəyərləndirməsi eləmişik. Sonra da söhbətimizin sonunda adam çıxardıb mənə pul verib ki, bəs bunu da ehtiyaclarınıza xərcləyin. Söhbət orada məbləğ bilirsiniz nədən gedir? Hardasa bilmirəm, harca 500-600 manatdan, təqribən bu civarda pullardan gedir. Yəni bunu hakimiyyət o qədər gülünc və qeyri-ciddi bir vəziyyətə düşüb ki, bunu güya mənim Ramiz Mehdiyevdən pul almağım kimi dövlət çevrilişi üçün. Yəni bu heç mənim ərzaq puluna yetəsi pul deyildi. Sadəcə olaraq indi olub həyatda ki, kimsə gəlib $100 deyib ki, bəy, mənim imkanımdan çatır, bunu da alın hansısa bir işinizə xərcləyin. Yəni bu tipli bizə yardımlar olubdur və mütəmadi olubdur. Yəni buradan bunun hansısa güya ki, mənə böyük bir maliyyə yardım olub. Dövlət çevrilişi eləmək üçün Aytən xanım, o Ramiz Mehdiyevin atyorka ilə açdığı çamadanlar kimi, yəni çamadan pullar olmalıdır. O pullar da hakimiyyətdədir. Mənim cibimə qoyulacaq pullar, gözünüz görürsünüz ki, çox belə balaca, yəni nazik bir İri bağlamada var idi. Səhv eləmirəmsə, ikinci, üçüncüdə bir xeyli iri idi pul. Yox, söhbət paketdən gedir. Aytən xanım, paketə qoyulubdur, paketdə gedir. Söhbət orada birinci məbləği ümumiyyətlə xatırlamıram, yəni 500-600 manat civarında olan puldan gedir. Yəni alıb mən onu rahatlıqla cibimə qoyuram. Yəni əgər bilirsiniz necədir, bu fakt doğrudan da burada bir kriminal xarakter var. Təkcə bu yox, ola bilsin ki, sabah başqa kiminsə mənə hansı bir iş adamının da mənə pul verməsini çəkib ictimailəşdirəcəklər. Burada mən bunu almağıma peşman deyiləm və bu gün yenə də eyni işi görərdim. Çünki burada kriminal bir şey yoxdur. Niyə ki, Azərbaycanda İlham Əliyev avtoritar diktatura şəraiti yaradır və müxalifətə pul vermək, müxalifətə dəstək vermək, cinayət məsuliyyəti yaradır, adamların şərlənməsinə səbəb olur. Və ona görə bunu biz heç yerdə aşkarlamırıq. Adamların bu belə deyək də davranışlarını ictimailəşdirməyik. Bu onlarla bizim aramızda konfidensial fəaliyyət kimi qalır. Onların məxfi qalır ki, onları hər hansı təzyiqlə üzləşməsinlər. Ancaq normalda siyasəti kənar vətəndaşlar maliyyələşdirir və burjuaziya maliyyələşdirir, imkanı olan şəxslər maliyyələşdirir. Və bu baxımdan mənim hər hansı vətəndaşdan hər hansı öhdəlik götürmədən pul qəbul etməyimdə qəbahət bir şey yoxdur. Qəbahət bilirsiniz nə olardı? Qəbahət olardı ki, mən pul almağın qarşılığında kimdənsə öhdəlik götürəm, öz mübarizəmə dönük çıxam, öz yoluma xəyanət edəm, öz prinsiplərimdən vaz keçirim. Bu yoxdursa, adam gəlib mənim mübarizəmə görə mənə dəstək göstərsə, bu mənim mübarizəmə dəstəkdir əksinə. Mən bu dəstəyi qəbul eləmişəm. Yəni o kamera həmin şəxsin evinə yerləşdirilib, iş adamının evinə. Ev deyil, ofisdir. Ofisdir, aydındır. Fuad bəy, demək, suallardan biri də budur ki, Fuad Qəhrəmanlı Azərbaycan Xalq Cəbhəsi partiyası, belə deyim, ölkənin əsas müxalifət partiyalarından biridir və Fuad Qəhrəmanlı da uzun illər bu əsas müxalifət partiyasının əsas fiqurlarından biri olub, tanınmış aparıcı fiqurlarındandır, sədr müavini olub. Belə bir fiqurun işgəncə altında öz partiyası əleyhinə ifadə verməsi birmənalı qarşılanmayıb. İstəyirəm buna aydınlıq gətirəsiniz. Aydan xanım, siz mənim statusumu, yəni bugünkü statusumu oxusanız... Mən oxumuşam, bu sualları ictimaiyyətin nəzərinə çatdırmaq üçün verirəm ki, onlar da bilsin. Hamı statusunuzu oxumur, Fuad bəy. Mən işgəncə altında verməmişim, işgəncəyə görə verməmişim. Mən qeyd eləmişim orada, 2 gün mən işgəncəyə məruz qalmışam və mən imtina eləmişim. Sonra mənim gördülər ki, artıq işgəncəyə mənim, çünki fiziki baxımdan mən nə Remboyam, nə xüsusi təyinatlayam, gördülər ki, əllərində öləcəm. Çünki bir dəfə də özümdən getdim və götürürlər o pol əsisinin statdıqları suyu töküb üstümə ayatmışlar. Hətta o suda məni boğurdular, bir neçə də boğurdular, başımı çıxartdılar, o filmlərdə olan kimi. Yəni gördülər ki, əllərində öləcəm, yəni bir nəticə alınmayacaq. Ondan sonra otağa 2 nəfər dəvət edilər, çağırdılar və onlar çox üzr istəməyin. Siz qadınsınız, sizin yanınızda mən tam açıq ifadə edə bilmirəm. Hətta biri şalvarının qarşısını açıb, yəni mən belə çox biədəb formada nümayiş etdirdi ki, yəni məni zorlamaqla hədələdilər ki, bu zorlayıb çəkəcəklər bunu kameraya, internetə yerləşdirəcəklər. Sonra da mən həbsə gedəndən sonra bunu həbsxanaya göndərəcəklər və həbsxanada heç kim artıq o siyasətin fərqində deyir ki, bunu hansı motivlə, necə nətər və sənə üzdən İraq kimi baxacaqlar və sənin həyatın orada alçaldılacaq, ümumiyyətlə həyatın məhv olacaqdır və belə bir ağır təhqiramiz təzyiqin qarşısında mən və eyni zamanda həmin vaxt mən xatırladım ki, mənə yerdə olarkən otağa gəlmiş adam tərəfindən, yəni özünü həkim kimi təqdim edən adam tərəfindən mənə iynə vuruldu və bu iynə də mənim beynimdə çox belə qatı bir dumanlanma yaradı. Çox belə, yəni hiss edirəm ki, mənə çox ağır psixoloji təsir edə. O bir tərəfdən də həmin təhdid, mən fikirləşdim ki, bunu yaxşı, uzaq başı mən məhkəmədə imtina edəcəm. Yəni durumu açıqlayıram ki, belə bir şeydir. Ancaq mənim o təhqiri qəbul eləməm, Aytan xanım, bu çox ağır bir təhqirdir və bunu, yəni Azərbaycan həbsxanalarına yatanlar bilir ki, gedib həbsxanada
o üzdən İraqlar deyilən onların barakında yaşamaq davamlı bu həyat tərzini yaşamaq demək və çox ağır mənəvi baxımdan dözülməz bir şeydir. Yəni bu ən alçaldırıcı bir həyatdır. Və ona görə mən həmin vaxtda artıq hesab edirəm ki, artıq müqavimət göstərmənin bir mənası qalmayıbdır və mən yazılı formada, iri kağıza yazılı formada mənə qabağıma tutdular ki, bax bu yazıya. Mən o yazıya baxdım bir neçə və sonra qarşımda bir arxadan əldən tutmuşlar. Mən göz ucu baxdım, bunları təkrarladım və qutardım. Bundan da bitdi. Ancaq mən sizə deyim ki, mən ümumiyyətlə sonra artıq məni kameraya qaytardılar. Mən xatırlamadım ki, açıq tam mətn nədən ibarət idi. Mən bildim ki, ancaq nəsə bizim öz əleyhimizə olan ifadə idi. Tam mətni də xatırlamadım. Ona görə müstəntiqlə ilk görüşdə müstəntiqə dedim ki, məndən belə ifadə alıblar və mən bundan məhkəmədə imtina edəcəm və bütün məsələləri aşkarlayacağam. Müstəntiq də dedi, mən məruz edib sizə dönəcəm. Növbəti görüşümüzdə müstəntiq dedi ki, sən onu narahat olma, məhkəmədə bu şeylər aşkarlanmayacaq. İstintat materiallarını yoxdur. Çünki mənim ifadələrim də var. Vəkillər də tanışdı ondan. Məhkəməni aşkarca edib, şəffaf edib, mediada iştirak edib. O şeylər heç biri məhkəmədə təqdim olunmadı. İstintat materiallarında yoxdur. Mənə müstəntiqin dediyi bu oldu ki, sadəcə sən bil ki, çox özünü, onun ifadəsindən deyirəm də jargonu, özünü çox bərkçədən aparırsan və ipə sapa yatmırsan, bil ki, istədikləri vaxt səni məhv edə bilərlər. Yəni, belənci bir sadəcə bunu bil yetər və salam. Yəni, belə bir məsələ dedim. Mən də təbii ki, sonraki fəaliyyətimdə bunu heç nəzərə almadım. Nəzərə alsaydım, təbii ki, susardım və indiki mövqedə olmazdım. Heç mənim adım da gündəmə gəlməzdi. Mən düşündüm ki, nə zaman bunu mənim əleyhimə gündəmə gətirəcəklər, mən o zaman da bu barədə açıq-aşkar danışacağam. Yəni məsələn mən buna da nəzər yetirdim. Siz orada hətta mətnin hərflərinin iri şriftlərlə yazıldığını qeyd edirsiniz. Yəni bunu xatırlayırsınız, ancaq məzmunu xatırlamırsınız. Bəli, çünki mən onu xatırlayıram ki, qarşıma tutmuşlar iri kağızda yazılmış iri şriftli mətni. Çünki mən elə bir vəziyyətdəydim ki, mən onu adi şriftlə yazılsaydı oxuya bilməyəcəkdim. Yəni mənim artıq çünki 2 gün ard-arda işgəncə görür və sonra iynə vursunlar və o cür ağır psixoloji təhqir vəziyyətində. Siz inanın Aytən xanım, bunu bəlkə də mən indi yenə hətta bəzi senzura edib ifadə edirəm. O tərtər işgəncələrindən ki, danışılır, o səhnələr aşkarlanır. Yəni onun başqa bir variantı 2 gün həmin vəziyyəti yaşamışam. Yəni o qədər ağır, təhqiramiz, vəhşicəsinə rəftar, amansız bir işgəncə ilə və orada artıq mən ölümümü qəbul eləmişdim. Yəni mənim xarakterim bu ki, mən ölümümü qəbul eləmişdim. İşgəncələr görürlər ki, artıq işgəncə ilə mümkün deyil. O ən ağır təhqirə əl atdılar ki, bu artıq mənim qürur məsələmdir, şərəf məsələmdir ki, mən bununla yaşaya bilməzdim. Bunu heç cür həzm edə bilməzdim. Fuad bəy, siz özünüzdə qeyd elədiniz, statusunuzda da qeyd eləmişdiniz ki, müəyyən vaxtlarda Həsən bəyin müalicəsi üçün də pullar almısınız və Həsən bəyə çatdırmışsınız. Müəyyən vaxtlarda, Aytən xanım, ifadəni düzgün deyil. Mən bir dəfə Həsən bəyə çatdırmışam. Bir dəfə. İlk statusunuzda bunu qeyd eləmişdiniz. Sonra Təzəxan Mirələmlinin statusunu oxudum. Orada tamam başqa bir məzmun yazılmışdı. Aydınlıq gətirin lütfən. Aydınlıq gətirin. Təzəxan bəy təbii ki, bu məsələdə məlumatlı olmadığı üçün Təzəxan bəy məlumatlı olduğu bir hadisəni yazıb və güman edir ki, bu hadisə ilə bağlıdır. Çünki mən Azərbaycanda olduğum vaxtda, bax yenə də həmin o iş adamlarından birindən, kimdənsə, yəni müəyyən vəsait həm özümdəkindən məhkəmədən aldığım, həm də başqa bir yerdən borc götürmüşdüm. Yəni su qaytarma şərtinə. Bir nəfərə vermişdim çünki mən siyasətlə məşğul oluram. Mən bizneslə məşğul ola bilməzdim. Yəni problemlər olacaqdı. Aydın ki, o hansı işlər görsün və orada mənim də gəlirim olsun. Adam mənimlə bəlli oldu ki, sonra yəni o pulu qaytarmaq istəmir, müəyyən problemlər yaranır və hətta mənə bildirir ki, get nə bilirsən elə. Və orada o zamanda biz məsələni, yəni bu Təzəxan bəyin gündəmə gətirdiyi məsələ budur. O bizim cəbhəsilərin arasında yayıldı, bilindi o məsələ və ola bilsin ki, Təzəxan bəy güman edir ki, həmin kontekstdə, həmin o iş üçün mən pul götürdüyüm zamanda. Ancaq o mənim o pul götürdüyüm video olub 2007-2010-cu illər arası 18 il, hardasa 16 il keçiddir. Mənim çünki o çox sular axıb gedir. Mən dəqiq xatırlaya bilmirəm illərinə qədərdir. Yəni o zaman olub və o zaman da bu hakimiyyətin əlində olubdur. Bu neçə illər ərzində maraqlı, mən ondan sonra 3 dəfə həbs həyatı yaşamışam. 3 dəfə həbs həyatı yaşamışam. Heç vaxt yaymayıblar bu videoları. Heç vaxt da yaymayıblar bu videoları. İlk dəfədir. Mən də ilk dəfə. Sizi necə gördünüzsə, mən də elə görmüşəm. Və bunu yaxşı, bu dövlət çevrilişi üçün idsə. Burada bir kriminal məsələ var idi. Elə o zaman məni həbs edəndə bunu
mənim qarşıma qoyardılar da. O zaman bu iddiamı mənə irəli sürərdilər də. Bu sadəcə olaraq hansısa bir iş adamının mənə verdiyi, kiminsə tutaq ki, maddi yardımını gizlincə çəkib, sonra bunu da indi Ramiz Mehdiyevin adına bağlamaqdır ki, gör Ramiz Mehdiyev pul verib. Mən yəni o qədər sadəlövh, o qədər avam adamam ki, Ramiz Mehdiyevdən gedib 5-600 manat alacağım. Ramiz Mehdiyevdən alsaydım, mən elə vəsait alardım ki, onda mənim evim də olardı, hər cür şəraitim də olardı. Tutaq ki, gəlib indi Fransada niyə mən yataqxanada qalmalıydım ki? Yəni söhbət orada hansısa kiminsə mənə tutaq ki, yardım etməsini ki, belə epizodda çox olub, Aytan xanım, çox olub. Hətta tutaq ki, hansı bir tədbir keçirmək istəmişik, tutaq ki, bir dostumuz, tanışımız hardasa bir işi var, balaca şey, ondan gedib pul almışıq ki, tutaq ki, bizə benzin pulu lazımdır, ezamət üçün pul lazımdır. Yəni belə şeylər bizim həyatımızda çox olub. İndi onun hamısını hardansa gülükçülər çəkiblərsə, sabah çıxardacaqlar ki, filan kəsin də pul aldı, filan kəsin də pul aldı. Almışıq, əcəb eləmişik. Alıb mövqeyimizdən vaz keçməmişik ki, almışıq bu rejimə qarşı mübarizə aparmaq üçün. Ayaqda qalıb bu rejimə qarşı mübarizə aparmaq üçün. Alınan məbləğlər həm də partiyanın maliyyələşdirilməsi üçün istifadə edilibmi? Aytan xanım, 5-600 manat mənim heç ərzaq puluma yetmir. Yəni hər dəfə, neçə dəfə bu 5-600, hər aylıq mı olub 5-600 manat? Yox, yəni biz hardasa 3-4 dəfədən gedir söhbət. Müxtəlif vaxtlarda olub da. Müxtəlif vaxtlarda. Bir dəfə görürsünüz, mən Saraçıqda olmuşam, bir dəfə Kasımda. Yəni söhbət 3 ay, 4 aydan sonra bir də çağırılıb ki, oturaq bir söhbətləşək də, xeyli vaxtı görüşmürük. Yəni bu zaman intervalına yayın da həmin o video hardasa 1 il əhatə edir. Hardasa 1 il müddətində olanlarda. Və o müddətdə mənim hər dəfə 500-600, üst-üstə bu 2000 manat pul edir, 2000 manat. Bu 2000 manat bir il ərzində, yəni bu qeyri-ciddidir də, bunun partiyanın maliyyələşməsi deyilmə, yəni bu qətiyyən təbii ki, bu işə yarayır deyil. Bu sadəcə olaraq mənim həmin vaxtda hansısa xırda xərclərimi qarşılamaq üçün olub, ona sərf olunur. Yəni elə adamlar olub bizi çağırıb qonaqlıq veribdir tutaq ki. Yəni gücü ona çağırıb onu edir. İndi ona da çəkdilər ki, bəs Ramiz Mehdiyev sən demə Fuad Qəhrəmanlıya qonaqlıq verib, onu gümrahlaşdırsın, yedirsin ki, geçsin çevriliş eləsin. Bu qədər qeyri-ciddi və absurda yenir artıq məsələ. Fuad bəy, bir də istəyirəm bunu da bir daha izah edəsiniz ki, o yayımlanan videoya söykənib bu nəticəyə gəlmək olmaz ki, Azərbaycan Xalq Cəbhəsi Partiyası doğrudan da Ramiz Mehdiyevlə əlbir olub dövlət çevrilişinə getmək istəyib. Məsələn, nələrə söykənərək bunu sübut eləyə bilərsiniz, deyə bilərsiniz? Deyim mən sizə. Aytan xanım, deməli Ramiz Mehdiyev dövlət çevrilişi eləyib, hər dəfə seçkiləri saxtalaşdıraraq İlham Əliyevi hakimiyyətə gətirməklə. İlk dövlət çevrilişi də Heydər Əliyevin imzasını saxtalaşdırıb, İlham Əliyevi baş nazir təyin edib, sonraki dönəmdə də onun dəfələrinin prezident seçdirərək eləyibdir. Qaldı ki, Xalq Cəbhəsi ilə bağlı Ramiz Mehdiyev İlham Əliyevin siyasətini, korrupsiya siyasətini, repressiya siyasətini həyata keçirən, onu icra edən birinci fiqur olub. İlham Əliyevdən sonra onun icrası oldu. Və İlham Əliyevin hakimiyyətdə olduğu dönəmdə, ondan qabaqda atasının hakimiyyətdə olduğu dönəmdə Xalq Cəbhəsi həmişə bu hakimiyyətdən repressiya hədəfi olubdur. Ramiz Mehdiyev Xalq Cəbhəsində əgər əməkdaşlıq fikrində olsaydı, niyə o çevriliş etmək istədiyi təşkilatı zəiflədirdi ki? Niyə o təşkilatın ofisi əlindən alınırdı? Niyə o təşkilatın üzvləri həbsdə yatırdı? Niyə o təşkilata qarşı ən iyrənc təbliğatlar aparılırdı, qara PR aparılırdı? Ramiz Mehdiyev bunu axı zəiflətməməli idi, əgər öz müttəfiqi kimi baxırdısa. Ramiz Mehdiyevin dönəmində Xalq Cəbhəsi bu rejimə qarşı ən prinsipal mübarizə aparıb və o mübarizəndə önündə kim durub? Ramiz Mehdiyev durub. Biz Ramiz Mehdiyevə qarşı olmuşuq. Çünki bu rejimin memarı, onu quran, onu İlham Əliyevə Xonçada təqdim edən Ramiz Mehdiyev olub. Biz Ramiz Mehdiyevə qarşı mübarizə aparmışıq. Əks-kütdə olduğumuz halda bizim keçirdiyimiz mitinqlər, bizim bu hakimiyyətin korrupsiya siyasətini ifşa eləməyimiz, bu hakimiyyətə qarşı apardığımız təbliğat, keçirdiyimiz tədbirlər hamısı Ramiz Mehdiyevə qarşı olmayıbmı? Ramiz Mehdiyevi indi kənarlaşdırdılar da. O bu günə qədər, yəni bir müddət bundan öncəyə qədər Ramiz Mehdiyev və İlham Əliyev hakimiyyəti eyni şeydir. Bunlar ayrılmırdılar ki, biz İlham Əliyev hakimiyyətinə qarşı nə qədər mübarizə aparmışıqsa, eyni qaydada bu demək ki, həm də Ramiz Mehdiyevə qarşı mübarizə aparmışıq. Çünki bunlar bir-birindən fərqlənmirlər. İndi Ramiz Mehdiyevi sadəcə olaraq kənarlaşdırdılar və onunla razılaşdırdılar ki, bizim ehtimalımız bu ki, razılaşdırıblar ki, o adamın milyardlarla vəsaiti var. Bu vəsaitə dəyməmək qarşılığında Ramiz Mehdiyev 87 yaşı var, 90-a gedir. Bundan sonra o qədər də uzun ömrü qalmayıb. Ondan istifadə eləsinlər, məhz Xalq Cəbhəsini susturmaq üçün, Əli Kərimini həbs eləmək üçün bir tamaşa qursunlar. Fikir verin Aytan xanım. Elə təqdim olun ki, sanki Ramiz Mehdiyev İlham Əliyevin sağ əli deyildi, prezidentin icra aparatının rəhbəri deyildi, Xalq Cəbhəsinin rəhbəri idi. Yaxşı, bu dövlət çevrilişi eləyirsə, dövlət çevrilişini öz ətrafı ilə eləməlidir, öz təyin elədiyi kadrlarla eləməlidir. Çünki onların əlində səlahiyyət var, onların əlində pul var, imkanlar var, düzdürmü? Necə olur ki, Ramiz Mehdiyev gəlib kirayədə qalan Məmməd İbrahimdən çevriliş eləyir? Və yaxud da bütün DTX-nın
evinin belə 4 kamera ilə nəzarətdə saxladığı Əli Kərimli ilə eləyir. Az qala aldığı nəfəsə belə kontrol elədikləri Əli Kərimli ilə eləyir. Yəni bu gülüncdür, təbii ki, gülüncdür. Və həmin Ramiz Mehdiyev özü bu işlərə rəhbərlik edib ki, Xalq Cəbhəsinin keçirdiyi aksiyalar hər zaman nə olurdu? Polis çıxardırdılar, polis dəyənəklə dağıdırdılar, düzdürmü? Və indi Ramiz Mehdiyev bu cür dinc aksiya keçirən cəbhəçilərlə gedib çevriliş edəcək ki, sonra polis dəyənəyi ilə onu dağıtsınlar. Bu çevrilişi kimlə eləməlidir? Daxili İşlər Nazirliyinin eləməlidir, Dövlət Təhlükəsizlik Xidməti ilə eləməlidir, Azərbaycan ordusu ilə eləməlidir. İndi buradakı kadrların bunu aşkarlamaq lazımdır ki, kimlərlə bu planlaşıb? Əgər bu varsa, mən hesab edirəm ki, bu yoxdur. Sadəcə olaraq Ramiz Mehdiyevə deyiblər ki, artıq sən dövlətə də, yəni dövlətə deyə də mafiya hakimiyyətinə, İlham Əliyevin mafiya hakimiyyətinə sonuncu xidmətini göstər. Onsuz da sən villada qalarsan. Görürsüz, Əli Kərimin aparıb atıblar həbsə. Mənim haqqımda həbs qəti imkan tədbiri seçilib, Diyabi həbs hökmü çıxarılıb, Məmməd İbrahimi həbsə saldılar. Ancaq Ramiz Mehdiyevə dəymir. Ramiz Mehdiyev yenə oturub villasında. Yaxşı, necə dövlət çevrilişi edən təhlükəli cinayətkar ki, bu villasında saxlayırsınız bunu. Deməli, söhbət ondan gedir ki, burada məqsəd Xalq Cəbhəsinin üzərinə yönəlmək, bundan bir bəhanə kimi istifadə edir. Xalq Cəbhəsinin üzvlərini həbs etmək, partiyanın liderini həbs etməkdir ki, İlham Əliyev çünki neftdən gələn gəlirləri elə batırıb ki, elə mənimsib, korrupsiyaya məruz qoyub ki, artıq bundan sonraki dönəmdə Azərbaycan xalqının sosial ehtiyaclarını qarşılamaq imkanı yoxdur və dövlətin bu öhdəliyi daşımaq gücü yoxdur. Ona görə nə edir? Düşünüb ki, islahat həyata keçirməkdənsə, öz nəfsinə dur deyib korrupsiyanı məhdudlaşdırmaqdansa, elə o xalqı qızışdıracaq, meydana çıxaracaq, idarə edəcək müxalifət lideri kimdir? Cəmiyyətin rəğbətlə yanaşdır. Əli Kərimi, onu həbs edeyim, onu sıradan çıxarım ki, və Trumpın da gəlməsindən istifadə edib, beynəlxalq düzənin pozulmasından istifadə edib, elə onu indidən zərərsizləşdirim ki, sonra vəziyyət daha kritik olanda, ağır olanda problemdən üzləşməyim. Yəni, bütün məsələnin mahiyyəti bundan ibarətdir. Əslində mənim sualım sırf video ilə bağlı idi. Məsələn, o videoya baxan adam niyə düşünməməlidir ki, və yaxud ki, düşünməlidir ki, bu düzdür ya səhvdir? Ona görə ki, o adam zəhmət çəkib bizim fəaliyyətimizə də baxsın. Xalq Cəbhəsinin Ramiz Mehdiyev dönəmində üzləşdiyi, mən də onu izah elədim ki, mərhumiyyətlərlə, problemlərlə, yaşadıkları ilə tanış olsun və görəcək ki, təbii ki, o kontekstdən çıxarılmış, şantaj məqsədi ilə təhrif olunmuş şəkildə təqdim olunur. İşgəncə ilə adamı alınmış, işgəncə ilə deyək, işgəncənin üzərində zorlama təhdidi ilə alınmış, təhlükəsindən alınmış və iynə vuraraq adama psixoloji baxımdan çətin vəziyyətə salınaraq alınmış ifadə əsasında hansı normal adam, əqli normal adam bir mühakimə gələ bilər. Biz ifadə edirik ki, bu hansı vəziyyətdə alınıbdır. Və yaxud da o pul alınması ilə bağlı deyilən video hansı iş adamının bizə verdiyi puldursa, bunu belə deyək də, bunun bizim fəaliyyətimizə, bizim prinsiplərimizə, vaxt keçməyimizi şərtləndirmirsə, bununla bağlı öhdəlik yoxsa, həmin 2018-ci ildən 2009-cu illərə aid olan videodan sonra Fuad Qəhrəmanlı 3 dəfə həbs həyatı yaşayıbsa, həmin baxan o tamaşaçı da düşünməlidir ki, buna kimsə pul verəndə birinci öhdəlik qarşılığında verməyib ki, mübarizəsinə dəstək üçün verib ki, bu adam mübarizənin həmişə önündə olub ki, hakimiyyət bunun öhdəsindən gələ bilmədiyinə görə hər dəfə götürüb atıb həbsə. Aydındır. Fuad bəy, çox sağ olun, təşəkkür edirəm sizə fikirlərinizi Meydan TV-də bölüşdüyünüz üçün. Sağ olun, təşəkkürlər. Hələlik.